Uçuş zamanı hava şəraiti əlverişli idi. Bulud örtüyü məhdud ərazidə idi. Bunu Prezident İbrahim Rəisini müşayiət edən helikopterdə olan İran Prezident aparatının rəhbəri Qulam Hüseyn İsmaili Prezident helikopterinin qəzaya uğramasının yeni təfərrüatları barədə Irbar agentliyinə danışarkən açıqlayıb. Günorta saat 1 radələrində heç bir xüsusi hava hadisəsi olmadığı yaxşı və aydın havada Təbrizə uçuş başladı. 45 dəqiqəlik hərəkətdən sonra mədən yaxınlığındakı dərədə bulud ləkəsi müşayiət olunurdu. Prezidenti daşıyan helikopterin pilotu səhra komandiri kimi digər pilotlara bildirirdi ki, buludlardan yuxarı çatmaq üçün yüksəkliyə qalxsınlar. Ortadakı helikopter prezidenti daşıyırdı. Pilotumuz 30 saniyə buludların üzərində yolu davam etdirdikdən sonra ortadakı helikopterin olmadığını anladı, İsmailli deyib. Onun sözlərinə görə, ortadakı helikopter yuxarı qalxmadığı üçün helikopterimizin pilotu dönərək geri qayıtdı. Ondan qayıtmağının səbəbini soruşdum. Ortadakı helikopterin gəlmədiyini dedi. Qayıdaraq onları tapmaq qərarına gəldik. Bulud olan bu hissədə aşağını görə bilmirdik. Buludun altına qayıtmaq mümkün deyildi. Nə qədər radio rabitəsi qurmağa çalışsaq da mümkün olmadı. 1-2 dəqiqədən sonra süngün mis mədəninə endik və məsələni izləməyə başladıq. O, İranın mərhum Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahyana və mühafizə komandirinə dəfələrlə zəng etdiyini, lakin heç birinin cavab vermədiyini söyləyib. Uçuş heyəti bildirdi ki, kapitan Müstəfəvi ilə telefon əlaqəsi saxladıq, cənab Ali Haşim cavab verdi və dedi ki, vəziyyətim yaxşı deyil və dərəyə düşmüşük. Xüsusi bir şey demədi. Sonra mən həmin telefona zəng etdim və cənab Ali Haşim cavab verdi. Soruşdum ki, necəsən? Dedi ki, vəziyyətim yaxşı deyil. Onun ağrısı var idi. Nə baş verdiyini soruşdum. Dedi ki, nə baş verdiyini bilmirəm. Ağacların arasına düşdüyünü bildirdi. Digər yoldaşları haqda soruşdum, dedi ki, onların heç birini görmürəm və ətrafımda heç kim yoxdur. Sonra meşənin xüsusiyyəti haqda məlumat verdi. Prezident aparatının rəhbəri qeyd edib ki, xilas edicilər dərhal qəzanın olduğunu təxmin etdiyimiz əraziyə yollandılar. Sonradan qəza yerini tapdıqda cəsədlərin vəziyyəti Ayətullah rəisi və digər yoldaşlarının dərhal dünyasını dəyişdiyini göstərirdi. Lakin Ali Haşim bir neçə saat sonra şəhid olmuşdu.